qabaq şəhərlərə hərəkət etmiş və sizlərin də gördüyünüz bu Bakı İstintaq Tərəzixanasında həyatına müəmmar şəkildə son qoyulmuş keçmiş siyasi məhbus Mehman Qələndərovun il mərasimidir. Yəni bu günləri bir il keçir onun deməli bu fəaliyyət dövründə. Qısa bir vaxtda bir övbət firmanı nə idi o firmanın fəlsəfəsi mahiyyəti? O idi ki, o qısa bir zaman kəsiyyətdə heç kimi gizli saxladılar. Onun nəşin ailəsinə vermədilər. Gizli dəfələrlər. Amma biz də sözlərlə başqələdik. Və artıq bizim dəfələdik. Burada gəlirik, anırıq. Qəbrüsündə onu anırıq, onu yad edirik. Yəni biz Mehman Qələndərov cinayətin unutulmasına imkan vermədik. Onu unutulmağa imkan vermədik. Və sağ olsun ki, yerli və beynəlxalq ictimaiyyət, başda Amerikanın Dövlət Departamenti olmaqla, Avropa İttifaqı, Amnesty International və digər resurs təşkilatlar bu müəmmalı ölümlə bağlı öz istiqamətləri qeydlər aldı və Azərbaycan hakimiyyəti cinayətin açılması ilə bağlı tələblər irəli sürdü. Amma çox təəssüf olsun ki, Azərbaycan hakimiyyəti digər cinayətlərdə olduğu kimi bu cinayətləri ötbas etməklə məşğul oldu və Mehman Qələndərov cinayətin açılmasına imkan vermədi və həmin cinayət işi bir tərəfli qaydada bağlandı. Amma biz düşünürük ki, Mehman Qələndərov cinayətə bağlanmayıb. Biz fərqindəyik ki, onu şərqiyyəbi həbs edənlər, işgəncə edib, təhdid edib, öldürənlər o cinayət açılmasına imkan verməyəcəklər. Çünki onlar bu cinayətlərin təşkilində və həyata keçirməsində birbaşa iştirak edəmiş insanlardır. Amma mən inanıram ki, vaxt gələcək, təkcə Mehman Qələndərov yox, bu cür faili məhsul cinayətlər açılacaq və bu cinayətlə törədənlər qanun qarşısında, xalq qarşısında, Allah qarşısında cavab verəcəklər. Mən bir daha Mehman Qələndərov Allahdan rəhmət diləyirəm. Allah onun timsalında bütün şəhidlərimizə deməli rəhmət eləsin. Bilirsiniz ki, biz Mehman Qələndərovu bəyala desin, Zəfər bəy qeyd elədi burada. Biz onu demokratiya şəhidlə qarşılaşıq. Ondan da Azərbaycanda demokratiya və azadlıq uğrunda aparılan mübarizədə şəhid oldu. Üzərimizə düşənləri inşallah Allahın köməyi ilə, sizlərin dəstəyi ilə həyata keçirməyə çalışacağıq. Çox sağ olun, daha gəldiniz, iştirak etdik. Allah Mehman Qələndərova rəhmət eləsin və mən ümid edirəm ki, bu günlər geridə qalacaq. Allah Mehman bəyə rəhmət eləsin.